sosial şəbəkələrdə Sabirabad rayonunun Kovlar kənd tam orta məktəbində istiliyin olmamasına etiraz edən şagirdlərin görüntüləri yayılıb. Bugün çəkilən görüntüdə məktəblilər əllərində 1 dekabr soyuqdan donuruq sözləri yazılan vərəqlərlə istiliyin olmamasına etiraz ediblər. Məsələ ilə əlaqədar Mil Muğan Regional Təhsil İdarəsi ilə əlaqə saxladıq. Qurumdan sorğumuza cavab olaraq bildirildi ki, hazırda problemin həlli ilə əlaqədar iş gedir. Bir neçə gündür ki, Kovlar kənd məktəbində istiliklə bağlı problem yaranıb. Məktəb dizel yanacağı ilə qızdırılır. Qazanxana işə salınan zaman problem ortaya çıxıb. Hazırda ustalar işləyirlər. Bəzi detallar lazım idi, onlar alınıb. Bugün uzağı sabah problem aradan qaldırılacaq. Məktəb istiliklə təmin olunacaq.